Azərbaycanda son sutka ərzində koronavirusa 421 nəfər yoluxub, 3645 nəfər müalicə olaraq sağalıb və evə buraxılıb. Analiz nümunələri müsbət çıxan və xəstəliyi ağır keçirən 33 nəfər isə dünyasını dəyişib. Bu barədə Doğru Xəbər Azərbaycan kanalına Nazirlər Kabineti yanında operativ qərargahda məlumat verilib. Ölkədə ümumilikdə 219462 nəfər bu virusa yoluxub. Onlardan 191925 nəfər müalicə olaraq sağalıb, 2703 nəfər isə vəfat edib. Hazırda aktiv xəstə sayı 24834 nəfər təşkil edir. Operativ qərargah bir daha vətəndaşları qoyulan qaydalara maksimum əməl etməyə və ehtiyac yaranmadığı təqdirdə evdən çıxmamağa çağırır.